İnformasiya proqramları studiyasının qarşısındayıq. Hər gün baxdığınız mədəniyyət xəbərləri məhz burada hazırlanır. Necə hazırlanır? Gəlin bütün proseslə birlikdə tanış olaq. Yaxınlaşaq elə iş başında olan redaktorumuz Günay xanıma. Görək bugün planda nələr var. Salam Günay xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Bugün nə var planda? Necə gedir işlər? Bugün belə deyim də, planımız daha çox televiziya günü ilə bağlı olan xəbərlərlə zəngin olacaq. Çünki bu günlər bizim bayramımızdır. Və axşamki efirimizdə Əfsanə xanımdır redaktor. Və Əfsanə xanım efirə, belə deyim, hazırlaşana kimi biz materiallarımızı yoxlayıb təhvil verməliyik. Bu qədər. İndi isə yaxınlaşırıq mədəniyyət xəbərlərinin ən güləriz, ən pozitiv enerjili, ən yaradıcı reportyoru Ülviyə xanıma. Xoş gördüyü sizi. Mən də hamınızı təbrik edirəm bu günümüz münasibətilə. Mən 22 ildir ki mədəniyyət müxbiriyəm. Yəni tələbəlik illərindən mən çalışıram qəzetlərdə. Bunu özüm seçmişəm mədəniyyət müxbiri olaraq və düşünürəm ki mədəniyyət sahəsində ümumiyyətlə jurnalistikada ixtisaslaşmaq lazımdır. Həqiqətən də mən fəxr edirəm ki mən mədəniyyət kanalında mədəniyyət xəbərlərinin əməkdaşıyam. Müxbirlərimiz Sevinclə Gülnaz bayaqdan başlarını aşağı salıb diyamadan çalışırlar. Görək bugün onlarda hansı xəbərlər var. Salam Sevinc, hər vaxtın xeyir. Bugünə nə hazırlayırsan? Salam Xavər, hər vaxtın xeyir olsun. Bugünə mən artıq axşam xəbərləri üçün öz materialımı hazırlamağa çalışıram. Və çox üzrlü hesab edeyim vaxtım azdır və işimin başına dönüb materialımı hazırlayacağım. Çox sağ ol, sənə uğurlar, yorulmayasan. Salam Gülnaz, səndə vəziyyət necədir? Salam. Hansı xəbərlər var? Mən də hələ ki xəbər axtarışındayım. Günün sonuna qədər ümid varam ki, maraqlı mədəniyyət xəbərlərini hazırlayacaq və gözünüz mədəniyyət xəbərlərində olsun. Materiallar efirə getməmişdən qabaq bütün mətnlər baş redaktorun yoxlanışından keçir. İndi isə həm baş redaktor Tərənə xanımın otağına girək, görək vəziyyət necədir bugün orada. Salam, hər vaxtınız xeyir olsun Tərənə xanım. Bax, hər gün bu gərgin vəziyyətdə məsuliyyətlə çalışırsınız. Bugün vəziyyət necədir? Bugün vəziyyət daha gərgindir. Niyə görə deyim? Çünki bəlkə də televiziya işçiləri yeganə peşə sahibləridir ki, öz peşə bayramlarında belə iki qat işləyirlər. Yəni, bəlkə kimlərəsə, hansısa bir peşə sahiblərinə onlara istirahət verilir, amma bizdə daha gərgin işləyirik. Mətnləri yoxlamışam bir neçəsini. Uğurlar arzulayıram hamıya. Mən elə fürsətdən istifadə edib bütün əməkdaşlarımızın bayramını təbrik edirəm. Elə sənin bayramını təbrik edirəm. Bayaqdan Nəzrini gözləyirik. Çəkişdən indi gəldi. Salam Nəzrin, çəkiş necə keçdi? Salam, yaxşı keçdi. Sadəcə indi tez köçürməliyəm ki, vaxtında çata bilsin material. Uğurlar sənə, yorulmayasın. Akşinistan materialı üçün arxivə müraciət edib, görək axtardığını tapa bilib. Salam Akşin, hər vaxtın xeyir. Axtardığını tapa bildin? Tapmışam, hə. Sağ olsun Gülşən xanım, bugün işləyəcəyi materiallarla bağlı müraciət elədim görüntü üçün. Həmşək kimi dadımıza çatdı. Uğurlar sənə, yorulmayasan. Çox sağ olun. Gülşən xanım, hər vaxtınız xeyir olsun. Bu xəbərlərin bu qaça-qaçında, qova-qovunda vəziyyət necədir? Necə çatdırırsın? Yəni, insan öz işini sevəndə, peşəsini sevəndə demək olar ki, hər bir çətinliyi dəf eləyir. Yəni, biz də işimizi çatdırmağa çalışırıq. Xəbərlər bilirsiniz ki, operativi sevən bir redaksiyadır. O yüzden de biz işimizi sevirik və işimizi də çatdırmağa çalışırıq. Burada isə müxbirimiz Humay artıq materialının montajını edir. Humay, salam, hər vaxtın xeyir. Proses necə gedir? Proses çox oynaq gedir, çünki Michael Jackson sujeti yığırıq, axşama efirə gedəcək. Musiqili sujet olduğuna görə interfumlar üstündə işləyir və montajörlə saniyə üzərində müzakirə aparırıq hal-hazırda. Humay bizim ən sevimli montaj rejissorumuz Namiq müəllimlə işləyir. Namiq müəllim, ATV xəbərləri işləmək asandır, yoxsa mədəniyyət xəbərləri? Mən 2 il ATV xəbərləri, həm mədəniyyət xəbərləri işləyirəm. Ona görə mənim üçün fərqi yoxdur. Əsas işi sevəsin. Müxbirimiz Fəridə də materialını hazırlamaqdadır. Görək montaj prosesi necə gedir. Salam Fəridə. Montaj prosesi nə? Salam Xavər. Mətn artıq oxunub, biz isə hal-hazırda montaj edirik. Yorulmayasınız Fəridə. Rasim isə bizim materiallarımızı son dəqiqə belə olsa efirə çatdıran montaj rejissorlarımızdan biridir. Rasim, material nə yerdədir? Çatdıra biləcəksən efirə? İnşallah ki, axşam xəbərlərində baxarsınız. Çox sağ olsun, yorulmayasınız.
Saat 7-yə az qalıb. Bu isə o deməkdir ki, birazdan mədəniyyət xəbərləri başlayacaq. Biz isə bütün əsas proseslərin baş verdiyi məkana, studiyaya yollamaq üçün Nüsrunu tərk edirik. İndi isə aparıcının olduğu Qarabağ studiyasına gedirik. Görək aparıcımız necə hazırlaşır efirə. Artıq studiyadayıq. Xəbərlərin başlaması üçün son hazırlıq işləri gedir. Yaxınlaşaq aparıcıya, görək əhvalı necədir. Hər vaxtın xeyir Səkinə. Əhval ruhiyyən necədir? Həyəcan var? Axşamın xeyir xəbər. Həyəcan yox, məsuliyyət deyək var. Çünki bir aparıcı olaraq biz burada təkcə özümüzü yox, həm də bir komanda işini tamaşaçılara çatdırmağa çalışırıq, həm də bir kanalın siması olaraq biz buradayıq. Ona görə məsuliyyət var. Çox sağ ol, sənə uğurlar arzulayırıq. Biz isə qalxırıq efiri idarə etmə pultuna. Bütün proseslərin baş verdiyi əsas məkana daxil oluruq. Efirin başlamasına saniyəyə qalır, artıq saatın səsini də eşidirik. Bütün heyət işə tam hazırdır. Bəli, işə salam. Əziz tamaşaçılar, mədəniyyət xəbərlərini izləyirsiniz. Yeni süjet başladı. Elə bu vaxtdan istifadə edərək rejissorumuz Natiq müəllimdən də öz təəssüratlarını alaq. Natiq müəllim, zəhmət olmasa təəssüratlarınızı. Azərbaycan televiziyasının 66 yaşı tamam olur. Mən bu münasibətlə kollektivimizi təbrik edirəm. Azərbaycan əskəri 24 saat ərzində vətənə qulluq edir, vətəni qoruyur. Səhər, günorta, axşam, gecə. Azərbaycan televiziyası da 24 saat ərzində xalqa xidmət edir, qulluq edir. Səhər, günorta, axşam, gecə. 66 tarixdə bir andır. Azərbaycan televiziyası bu müddət ərzində çox iş görüb, tarixi işlər görüb. Bilirəm, inanıram ki, bundan sonra daha böyük işlər görəcək. Çünki nə qədər Azərbaycan xalqı var, Azərbaycan televiziyası da olacaq. Minnətdaram, təşəkkür edin Natiq müəllim. Yaxınlaşaq Arzu müəllimə, video mühəndisimizdir. Arzu müəllim, buyurun. Mən də təbrik edirəm doğma televiziyamızı 66 yaşın münasibəti ilə üzvlərinin hamısını təbrik edirəm. Hal-hazırda bizə xəbərlər proqramı gedir. Mən burada bu proqramda aparıcımızın təqdim elədiyi video materialları efirə verirəm. Çalışıram ki, işimdə bir səhvə yol verməyim. Hal-hazırda efirdəyim, hal-hazırda ad verdim indi. Mən də bütün həmkarlarımı təbrik edirəm, işlərimdə uğurlar arzulayıram. Mən də bütün həmkarlarımı təbrik edirəm, işlərini müvəffəqiyyətlə arzulayıram. İdarə etmə pultunun əsas hissəsi isə təbii ki, səs rejissorunun hissəsidir. Burada isə Elçin müəllim oturub, Elçin müəllimdən də bu gün haqqında təəssüratlarını öyrənək. Məkan üçün əbədi yaşayacaq. Axşamımız xeyir olsun, bilmirəm nə deyim, işləyirik, başımız qarışıqdır. Çalışırıq. Vəfa Ağabalayeva, Azərbaycan Televiziyasının Gürcüstan bürosu, Tbilisi. Gördüyünüz kimi mən səsləri dəyişirəm. Yəni, ya magnitofonlardan, yaxud aparıcının səsini efirə verirəm. Gün ərzində gərgin əməyin nəticəsi nəhayət ki, saat 7-dən sonra burada idarə etmə pultu arxasında tamaşaçılara təqdim olunur və əsas yük isə təbii ki, efir redaktorunun üzərinə düşür. Bugün isə redaktorumuz Əfsanə xanımdır. Görək, gün ərzində onun təsiratları necə olur? Əslində, indi əyləşmişik, amma bu əyləşməyimizin arxasında da gördüyünüz kimi iş dayanır. Burada da işləyirik. Tamaşaçıların günlərini daha maraqlı, informativ keçirməsi üçün bir məkan yarandı, bir... Buna görə mən həm tamaşaçılara, həm də televiziyamızın kollektivinə, bütün televiziyalarda çalışan əməkdaşların hər birini təbrik edirəm. Televiziya çox gözəl bir iş yeridir həm də. Biz də mədəniyyət xəbərləri üçün bir günün sonuna gəldik və bütün kollektivimiz adından Azərbaycan Televiziyasının 66 mədəniyyət kanalını 11 yaş münasibəti ilə ürəkdən təbrik edirik. Xavər Zahirova, Ayxan Kərimli, Mədəniyyət xəbərləri.